o islahatlar eğer sonuzda dövlət gömrük sisteminde rüşvətin, korrupsiyanın, insanların soyulmasının karşısını alacaqsa, onun adı islahat olacaq. Bax, o proses ki gedir, bugün Dövlət Gömrük Komitəsinin sədri işdən azad edilib, ölkədən çıxışına qadağa qoyulub. Bugün Dövlət Gömrük Komitəsində, bax, mənim müqavilə tərəfim olan Etibar Xəlilov ve onun mavini həbs edilibsə və digər gömrük məmurları işdən xaric ediliblərsə və həbs ediliblərsə, bax, bütün bu prosesin davamıdır bu və bu prosesə adekvat hesab edirəm. Jurnalist Rüfət Muradlının apellyasiya məhkəməsi başa çatıb. Məhkəmədən sonra müsahibə verən Rüfət Muradlı yekun qərarın onun lehinə olduğunu bildirib. Onun sözlərinə görə 2020-ci il 15 dekabr tarixində gömrük dəyəri 5500 dollar olan avtomobilə 8000 dollar ödədiyi üçün ilk öncə Dövlət Gömrük Komitəsinə, nəticəsiz qaldığı üçün Bakı İnzibati Məhkəməsinə müraciət edib. Bakı İnzibati Məhkəməsinin əleyhinə qərar çıxarması səbəbi isə qərardan apellyasiya şikayəti verib. Təfərrüatlar video reportajda. 2020-ci ilin dekabr ayının 15-də Koreya istehsalı olan Kia Sportage markalı avtomobilim Bakı gömrüyündə deməli öz gömrük dəyəri 5590 dollar olmasına rəğmən 8000 dollara rəsmiləşdirildi və mən etiraz elədim. Etirazım qəbul olunmasa da mən öz məhkəməyə müraciət hüququnu saxladım və bir neçə dəfə Dövlət Gömrük Komitəsinə müraciət edəndən və cavab almadıqdan sonra Bakı İnzibati Məhkəməsinə müraciət elədik. Ötən ilin mart ayından bu ilin yanvar ayının sonuna qədər o proses davam elədi. Sonucda İnzibati Məhkəmənin hakimi Orxan Həsənov bütün qanuna, bütün konstitusion normalara və hakim vicdanına məhəl qoymayaraq Gömrük Komitəsinin iddialarını təmin etdi. Əslində, mənim iddiamı təmin etmədi. Və mən orada da bildirdim ki, bu ədalətsizlikdir və o ədalətsizliklə bağlı mən Apellyasiya Məhkəməsinə müraciət etdim. Apellyasiya Məhkəməsinin artıq 3-cü iclası bugün sona çatdı. Sevinirəm ki, ölkəmdə qanun adına heç olmasa bir ədalətli qərarın şahidi oldum. Bu ədalətli qərar bəlkə də ilk dəfədir ki, Dövlət Gömrük Xidmətinin, Dövlət Gömrük Komitəsinin əleyhinə Azərbaycan məhkəmələrində belə bir qərar çıxarılır. Buna sevinirəm. Yeni bir presidentdir bu. Yəni insanların, gömrükdə soyulan insanların hüquqlarının müdafiəsi yönündə bir presidentdir. Hakim Azər Hüseynova təşəkkür edirəm. Oradakı hakimlərə təşəkkür edirəm ki, hər halda hüquq adına bugün bir müsbət addım attılar. Bu onların üçün də, onların da hakim təcrübələrində bir uğurlu addım sayıla bilər. Mən düşünürəm ki, bundan sonra bu məhkəmənin qərarı dövlət gömrük sistemində fəaliyyət göstərən və bugün dövlət gömrük sistemindəki islahatlar, mən bir daha təkrar edirəm, o islahatlar əgər sonuzda dövlət gömrük sistemində rüşvətin, korrupsiyanın, insanların soyulmasının qarşısını alacaqsa, onun adı islahat olacaq. Bax, o proses ki gedir, bugün Dövlət Gömrük Komitəsinin sədri işdən azad edilib, ölkədən çıxışına qadağa qoyulub. Bugün Dövlət Gömrük Komitəsində, bax, mənim müqavilə tərəfim olan Etibar Xəlilov ve onun mavini həbs edilibsə və digər gömrük məmurları işdən xaric ediliblərsə və həbs ediliblərsə, bax, bütün bu prosesin davamıdır bu və bu prosesə adekvat hesab edirəm və düşünürəm bundan sonra gömrükdə hər kəs öz yerini bilməlidir. Hər kəs vətəndaşın hüquqlarına sayğıyla davranmalıdır. Bir daha bu münasibətlə bu qərarı çıxaran hər kəsə öz təşəkkürümü bildirirəm və bu yolda yanımda olan bütün jurnalist həmkarlarıma da öz təşəkkürlərimi elan edirəm.